Burda heç bir şey də dəyişməyibdi. Belə deyə, təəssüfünə biraz da bir ağırlaşma var. Yəni mətbuatı tam susturmaq istiqamətində bir start götürüblər. Dəyərliz izləcilər, Kanal OCN-in efirindən sizlərə salamlayıram. Əfərdən məşğuləm sizinləyəm. Qonağım isə gündəm xəbər qəzeti baş redaktoru Şirin Cəfəridir. Şirin bəy, xoş gəlmişsiniz. Xoş gəlmid. Şirin bəy, bilirik ki, uzun müddətdir Mətbuatda çalışırsınız, bu istiqamətdə faydalı işlərlə məşğulsunuz, ancaq buna rəğmən başınız çox ağırlıq çəkib. Hazırda vəziyyətiniz necədir? Hazırda vəziyyət, elə də hətta olduqca çox ağırdır. Yəni mətbuatın vəziyyəti yaxşı deyil. Eləcə də bizim vəziyyətimiz yaxşı deyil. Düz indi deyirlər ki, o hökumət tərəf səsləndirirlər ki, güyə ki, Azərbaycanda mətbuat rahat nəfəs alır, mətbuat dövlət tərəfindən dəstəklənir, maddi və mənəvi. Amma bilirsiniz ki, dövlət tərəfindən maliyyələşdirilən mətbuat azad mətbuat deyil. Onlar heç vaxt da gördüklərini, bildiklərini, yəni obyektiv nə isə cəmiyyətə çatdıra bilmirlər. Bu mümkünsüz bir şeydir, çünki onlar qoyulan kursa uyğun hərəkət edirlər. Onlar üçün əsas puldur, onlar əs üçün əsas maliyyədir. Yəni Onlar üçün insan həyatı, insan problemləri bunlar maraqlı deyil. Yəni cəmiyyət fərqlidir. Biz amma o məsələlərə üstünlük vermirik. Təbii ki, biz obyektiv məsələlərdir, obyektiv məlumatlardır. İnsanların əzilməsinə göz yuma bilmirik. İnsanların hansısa bir əziyyət çəkməsini göz yuma bilmirik. Biz məlumatı olduğu kimi və aparativ çatdırmağa çalışırıq. Yəni öz resurslarımıza uyğun olaraq imkanlarımız dairəsində. Təbii ki, bu da bizim üçün çox böyük çətinlik yaradır. Maliyyəsiz də ki, heç bir yəni mümkün deyil. Mümkündür, amma çətinliklə mümkündür. Yəni günlərim ona görə də vəziyyət ağırdı. Belə. Sizin ötən illərdə qərizənin bir xeyl miqdar vəcib borcu var idi. Bu məsələ necə oldu? Ümiyyətlə həllini tapdım mı? Belə deyə də o vaxtı bilirsiniz ki, bütün siyasətə media sahəsinə Əli Həsenov adlı bir prezidentin köməkçisi var idi. O baxırdı, o da ki, çox qərəzdildi. Yəni azad mediaya qərəzdildi, yəni bir bizə qarşı çox radikal addımlar atırdı. Onun üçün də fərqi yox idi, müxalifətçi olsun, iqtidarcı olsun, kim olur olsun, əsas odur ki, ona xidmət edəsin. Belə bir kurs götürmüşdü, amma biz də təbii ki, onun o kursuna uyğun hərəkətlər etmirdik, ona biz heç vaq baş əyməmişik. Həmişə biz sözümüzü dediyimizə görə o da bizim üstümüzə gəlibdi. Başda Rəmis Mehtiyev olmaqla, Əli Həsənovun da icraçılığınınla bizə qarşı vergi cəriməsi, yəni əslində bizi məni həbs etdirmək istəyirdilər. Onlar birbaşa tez tez bir vaxtda məni götürmək istəyirdilər. Bunu da Mətbuat Şurası vasitəsilə bilirsiniz ki, Mətbuat Şurası həmişə o hakimiyyətin qolundan, yəni Əli Həsənovdan asılı olubdu mətbuatın vasitəsi ilə məni həbs etdirməslər. Mətbuata da belə bir səlahiyyət vermişdilər. Yəni bu da təbii ki, hamısı qeyri-qanuni bir işlər idi. Onlar e, korrupsiyaya qarşı Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə idarəsinə məktub göndərirlər. Oradan mənə e, ki, mənim fəaliyyətim, nazetimin fəaliyyəti bütün hər şey yoxlansın və sifarişli şəkildə də mənə qarşı cinayət işi qaldırılsın. Amma Korrupsiyaya qarşı mübarizə idarəsi buna getmədi. Çünki o, o məktubun arxasında heç bir şey yoxdu, heç bir fakt yoxdu. Onlar da onlara cavablandırdı ki, biz hansı əsasla bunda yoxlama aparaq. Sonra vəziyyəti dəyişdilər, Vergilər Nazirliyinə tapşırıq verdilər. Vergilər Nazirliyinin audit departamenti gəldi məndə səyyar yoxlama apardı. Həmin səyyar yoxlama nəticəsində heç bir fakt, heç bir əsas, heç bir yəni əyri əsif bir işlər tapılmadı amma şablon bir sənədlərlə gəlmişdi. Onlar da mənə dedi ki, buna imza atın. Mən də imza atmadım təbii ki. Mən sənədlərə baxdım, gördüm ki, burada mənə qarşı, yəni cərimə tətbiq olunur. Mən dedim ki, mən bu sənədə niyə qol çəkməliyəm axı? Mənim elə bir obyomum yoxdur. Yəni devriyam olmuyubdur. Yenə nəfəs salan qəzetdir. Bu sizin mənə təqdim etdiyiniz sənədlərin hamısı saxtadır. Yəni şablon sənədlərdir. Mən buna getmirəm. Xahiş edirəm buranı tərk edin. Yenə redaksiya dayıdır burada. Bunlar getdilər 68244 manat məbləğində cərimə tətbiq elədilər, yəni heç bir əsas olmadan. Ondan sonra o təminat cə, qərarı verdilər korrupsiyaya qarşı mübarizə dairsində. Orda da istintaq qaldırdılar mənə qarşı 2 e, cinayətçi qaldırmışdılar. Biri e, vergidən küllü miqdarda yayınma, biri də vəzifə səlahiyyətlərini aşma. Əla yəni, bunlar absurd bir şeylər idi. Sonra vəzifə səlahiyyətlərini aşma ləğv etdilər, amma vergini yaymanın saxladılar. O da faiz hesablanması ilə gəldi, elə bir istintaqda yekunda 71200 manatda bu dayandı. Bununla məhkəmə etdi, nəsə məsələyə görə mən 3 il altı ay şərti çaldım. 3 il şərti çaldım mən. O gördülər ki, vəziyyət yəni Düzgün onlar məni, yəni ki, məhkəmədə də mübahisələndirildi işlər. Gördülər ki, burada heç bir əsas yoxdur. Yəni mənim sənədlərim, sübutlarım hamısı yerində idi. Buların hamısını da bir-bir məhkəmədə təqdim etdim. Hətta mənim gazetimin satışı ilə məşğul olan firmaların araşdırıları var idi. Onlar da mən hər ay onlarla sənədləşmə işi var idi, maliyyə və qəzet təhfil təslimində Bunları qaldırmışdım. Onların özlərinin verdiyi o arxival uyğun şey, araşdırmaları vermişdim və eyni zamanda sənədlərdən də əlavə o firmaların rəhbərliyindən də orada iştirak edirdilər, bir şahid kimi də sənədi təsdiq elədilər. Məktəbə də onun kimi, yəni qəzetimizin çapı ilə məşğul olan məktəblər də onun kimi. Amma buna baxmayaraq hakim gözünü yondu, bir qərar verdi da. Yəni ən azından bir 3 il şərti iş kəsdim mənə. Yen ondan sonra məsələ gəldi, başqa zər oldu. Mən yenə də susmadım, yenə də sözümü, yəni düz sözümü çatdırdım. Mən çalışdım ki, mənim yuxarı instansiyalara mənim səsimsəsin, yəni əsasda prezidentə səsimsəsin də çatdı. Nəhayət mənim yazdıklarımın, e, yəni e, rəhbərlik etdiyim qəzetin yazdıqları, saytımın yazdıqları Ələsanov haqqında aparılan, yəni araşdırmalarda xüsusi rol oynadı. Çünki Ələsanovun o qılancının dalının qabağı kəsalmaq vaxtı bir hissəsi qorxusundan dillənmirdi, bir hissəsi də Ələsanovun verdiyi maliyyə vəsaitlərinə görə dillənmirdi. Yəni ortada yazan təkmən qalmışdı. Yəni bir çap mediası olaraq təkmən qalmışdım. Orada da biz hər şeyi olduğu kimi yazırdıq, olduğu kimi çatdırırdıq və sonunda ora istinad etdilər. Yəni prezident administrasiyasının özü də və digər instansiyalarda bizdən, yəni araşdırmaları bizim qəzetdən apardılar. Gördülər ki, hər şey doğrudur, düzgündür. Yəni Ələhxanovun dövlət büdcəsindən tələdiyi pullar hansı adlarla, yəni guya ki, Avropadan böyük bir dalğa gəlir, söyüş dalğası prezidentə qarşı. Amma bunun yalan bir şey idi. Onları söydürən kim idi? Onları prezident söydürmürdü, onları başqa-başqa adamlar söyürdü. Onları söydürən konkret olaraq Əli Həsanov idi. Yəni necə söydürürdü? Onda o, o, o qaydaları o gözəl bilirdi. Çünki o üzr istəyirəm, Əli Həsanov indi yoxdur, hazırda vəzifədə deyil. İndi də yenə xalidsən o söyüş kampaniyası davam edir. İndi onu kim söydürür bu halda? Vallahi o tərəzədə söyüş yoxdur artıq. Mən özüm də müşahidə edirəm. Əvvəlki qədər o qədər az söyüş olardı. Belə tənqid var, bəzi təhqirlərə yol verirlər. O da ki Çox ciddi təhqirlər var. Bəli, ciddi təhqirlər. Yəni bu olmalıdı. Bu yəni mümkünsüz bir şeydir. Bu olmalıdı. Çünki niyə? Məsələn, orada olanlardan, yəni hələ ora getməmişdən Azərbaycanda yaşadığı müddətdə indi ictimai fəal idilər, amma bu o demək deyil ki, o hər şeyi tam savatlı şəkildə, hər şeyi tam maarifləndirilmiş şəkildə məsələn çatdıra bilərdik. Qətiyyən belə deyildi. Məsələn bəzi hüquq müdafiəçiləri vardı, bəzi ictimai fəallar vardı. Müsahibə verirdilər, bizə gəlirdilər qə qəzetimizə. Onların o ə, danışıq tərzini biz olduğu kimi cəmiyyətə, ictimaiyyətə təqdim edə bilməzdik. Biz onun üstündə korreksiya edirdik, redaktə edirdik, onu tam normal vəziyyətə salırdıq və ictimaiyyətə təqdim edirdik. İndi oturub o videonu açıb qoyur qabağına. Videoda olduğu kimi necə bazar, necə düşünür, o formada da danışır. O da təbii ki düz reaksiya verilmir də. Yəni ki düzgün qəbul olunmur. Təbii ki orada təhqirlər də var, orada hər şeylər də o. Bu onu da yaradan kim oldu? Hakimiyyət oldu. Hakimiyyətin yəni təmsil olunan vəzifəli şəxslər oldu. Məsələn Əli Həsanov və digərləri, Əli Həsanov kimi. Onlar niyə burada qalmadı? Niyə getdilər? Bilirsiniz ki, 2013-cü ildə buradan kütləvi şəkildə qeyri-hökumət təşkilatının uşaqları getdirilər. Yəni o qeyri-hökumət təşkilatı elə-belə -elə sahə deyil. O orada, yəni ki, ağlсыз adamlar, savatsız adamlar da təmsil olunmur. Orda çox bizim bilikli, savadlı uşaqlarımız orada fəaliyyət göstərildi. Mən özüm də o qeyri-hökumət təşkilatının nümayəndəsi olmuşam və fəaliyyət göstərmişəm bir demokratik sivil auditorunda cəmiyyətin mən ücirəsi katibi idim. Yəni işləyirdik. Grantlar gətirirdi. O grantları biz gətirib dövlət əleyhinə çevirmirdik ki. Biz o grantları alırdıq. Biz onu sərf edirdik cəmiyyətə, sərf edirdik e, yəni öz ölkəmizə xərcləyirdik burada. Yəni onun ölkəmiz üçün xeyirli bir şey idi. Yalnız xarici təşkilatlardan alırdıq onu. Xarici Soros fondundan alırdıq və digər fondlardan alırdıq. Amma bu günlərin buların heç biri yoxdur. Bunlar hamısı çıxdı getdi. Oturub orada Təbii ki, bu da hakimiyyət üçün baş ağrısıdır. Şəvin bəy, e, biraz daha çox mövzudan yayındıq, QHT-lərdən danışdıq. Hazırda mətbuatın doğumuna diqqət etsək yaxşı olardı. Biraz öncə qeyd etdiniz ki, mətbuatımız azad deyil. KİDF adı dəyişib Media Agentliyi ilə əvəz olunduqdan sonra vəziyyəti necə müşahidə edirsiniz? Burda sadəcə ad dəyişdi. Yəni burda fəaliyyət dəyişmədi. Burda ümumi informasiya Vasitə belə deyək də, dəstək fondu adı dəyişdi, media informasiyaya getdiyə gəldi. Amma burada deyək ki, heç bir şey dəyişmədi. Yəni ki, nə fəaliyyət növü və ya da ki, hansısa bir forma. İndi 1-2 bəzi o formal növ şeylər atdılar ortaya. Görək ki, burada hansısa bir dəyişiklik olub? Qətiyən elə bir şey yoxdur. Yəni əvvəlki o belə deyək də, burada hər şey pulun başındadır. Yəni dövlətin büdcəsindən hansı formada pulun mənimsənilməsi, çıxarılması. Güya indi burada fəaliyyət göstərənlər o, ayda saytlara 3000 pul. Bəli. Bunu bir vaxtlar Əflatun Əməşov da bu məsələləri deputat olanda da parlamentdə qaldırmış ki, saytlara pul ayrılsın belə, amma bunu saxlamışdılar. Amma bunu əvvəllər dediyində bu günlərini tətbiq edədlər. Bu gün 3000 pul verirlər. Təbii ki, o 3000 pulu çətinliklə əgər olduğu kimi işləmək olsa çətinliklə o pul heç deyək ki Opul o pul o saytin fəaliyyətinə çatmaz. Amma çatdırırlar və bəzi yan onun çünki niyə? Yəni orada saxta işlər də var, mənimsəmələr də var, bəzi məsələlər var. Ona görə də orada o puldan mənimsəmə imkanları var. Çünki niyə var? Məsəl üçün ora bir e, obyektiv bir redaksiya düşsə, orada baxar məsələni, açıq-açıq şəkildə -açı məsalan qoyar ortaya. Bu da yaylar, bu da onlara xoş gəlməz. Amma orada kimlərdir? Əvvəllər kimlər idi? Bu gün də həmin adamlardır. Əvvəl hansı adamlar Əli Həsənovun vaxtında pul alırdılar, bu gün də həmin adamlar alır. Məsələn, çox iyrənc bir adamlar orda təmsil olunur. Çox iyrənc, cəmiyyətə mənfi rəy gətirən insanlar. Təsəvvür edin ki, ə, indi oxuculardan, yəni izləyicilərdən üzr istəyirəm. Elə bir adamlar var ki və onlara oxşarlar da var ki, bu adamlar öz bölük boşa baya boşa çatdığı kəndsinin atasının qəbrini mundaridir pula görə Əli Həsənovun məsələn sözünə görə pula görə mundaridir və Əli Həsənov da bu niyə lazımdır o görsün ordan prezidenti söysün bax belə şeylər var bunlar bu gündə maliyyələşdirilirlər bu gündə həmin yerdə oturublar burada heç bir şey də dəyişməyibdi belə deyək də əksinə biraz da bir ağırlaşma var yəni mətbuatı tam susturmaq istiqamətində bir start götürüblər. Yeni e, qanun layihəsi gətiriblər. O qanun layihəsi heç dünyanı heç bir yerində işləmir. Mən eşitməyə görə onu Zahid Oruz Ukraynadan götürüb gətirib. O Yanikoviçin vaxtında ondan istifadə olunub. Sonra onun Vladivostoka gedəndən sonra o rədd olunub. O da köçürülüb, gətirilib bura. Burada da bizim parlamentimizdə bəhbəhla onun üç baxışdan keçib. Bəli, çox ciddi etirazlar oldu həmin qanuna. Böyük etirazlar oldu, amma buna baxmayaraq bunlar zor-xoş bunu elədılar. Hətta prezident də buna qol səçib. Hətta prezident buna qol çəkdi. Demokratik, hüquqi bir dövlətin prezidenti, yəni özünün dediyinə görə, belə bir dövlətin prezidenti buna qol çəkdi. Yəni bu absurd, bu böyük bir, belə deyək də, bir, bir cinayətdir. Mediaya qarşı böyük bir cinayətdir bu. Bu cinayət dediyiniz e, məsələni hakimiyyət islahat kimi təqdim etdi. Ümumiyyətlə KİV-in adının dəyişdirilib, media agentliyi kimi qeyd olunması, bunun adınca media haqqında qanunun qəbul edilməsi. Bunun hamısı islahat kimi cəmiyyətə təqdim olunur. Ə, yəni bunun arxasında heç islahatın ə, adı belə yoxdurmı sizcə? İslahat adı ilə ola bilər. Məsələn, burada islahatlar ə, gedir, amma Azərbaycanda bilisiz ki, islahat islahatların getməsi heç də doğru istiqamət götürməyibdi. Hər bir hamsi belədir. Sizdə adı işlət. Amma burada qruplaşmalar yaradılır. Qruplaşmalar yaradılır. Məsələn deyə belə deyək də, Daziya da Məmmədov yoxdur. Yəni özü süm bir işqura və digər məmurlar var. Idi, o iri rütbəli məmurlar da bunlar yoxdur. Onların yerinə var, qoyurlar, onlarla paketi çatır. Onlar da ancaq onlar vətəndaşı yox. Qətiyyən vətəndaşla maraqlanmırlar və, və vətəndaşa da qapaçımlar. Onlar ancaq yuxarıdakı, başdakı onları əmr edənlərin e, əmrini gözləyirlər də. Olar ki, hava hə, onlar bunlara hansı istiqamətdə əmr verəcək, bu ilə, onu ilə, olar onu eləyir. Amma onların vətəndaşlarla hansısa bir problemlərinə yaxından baxsınlar, onların həllinə çalışsınlar. Belə bir şey yoxdur. Burada da silahatlardan söhbət gedə bilməz. Eləcə də mediada, mediadakı silahat deyilən bir şey yoxdur. Belə yerə gəlmişdən bəzi hakimiyyət yönlü mediyalar hansısa qiymət dəyişəndə tadısı qiymət qaldırlanda, sələfədə filan məhsulun qiyməti dəyişdirildi, bahalandı deyilmi, qaldırıldı deyilmi? Yəni bütün bunlar hakimiyyətə xidmətin göstəricisidirmi? Təbii ki, belədir. Hətta nəinki belə hakimiyyətə xidmət edən media nümayəndələri, televiziya, radio işçiləri bunlara da xüsusi tapşırıq var ki, e, ağır qəzada həlak olanlar və Ağtayçı taşı Qazi özünü astı öldürdü və axı kim nəsə də belə ağır bir məsələləri həmişə efirlə küləyə sala çatdırın. Yəni onu belə həyəzanlı formada özünüzü göstərməyin. Həmin şeyin tərkib hissəsidir. Bax bu cür də gəlirlər. Şeyin bəy, bilirsiniz ki, bu günlərdə Mətbuat şurasının 8-ci qultayı keçirilib və Mətbuat şurasının sədri, ümumiyyətlə idarə heyətinin üzvləri müəyyən olunub siz bu dəyişiklikdən sonra bu yeni seçimdən sonra mətbuat şurasının mətbuat üçün e, müsbət təsirləri atacaq yoxsa necə Qətiyan belə deyil. Müsbət təsirlərdən, müsbət addımlardan ümumiyyətlə söhbət gedə bilməz. Əvvəl necə idisə, bu gün də elə olacaqdır. Belə də ki, mətbuat şurası bitmiş bir qurum idi. O mətbuat şurası artıq belə deyək də ləğv olunmalı bir qurum idi. Əgər bu Media inkişaf agentliyi yarandısa, mətbuat şurası belə deyək də, əslində ləğv olunmalı idi. Yəni dövlət tərəfindən ona dəstək ümumiyyətlə də dayandırılmalı idi. Ündüb-geyrə hökumət təşkilatı kimi fəaliyyət göstərə bilər. Qeyri-hökumət qeyçə kimi fəaliyyət göstərə bilər özü. Amma e, konkret hakimiyyətin ona dəstəyi olsun, hakimiyyət bunu bir qorusun. Burada da maraqlı bir məqamlar var, maraqlı bir nəsə işlər var. Deməli burada nəsə oyunlar gedir, mətbuat üzərində hansısa oyunlar gedir. Bu oyun bir tərəfdə deyil, nə qədər ki bu hakimiyyət var, yəni bu hakimiyyətin içində rusparaz qüvvələr var. Bizdə media heç vaxt azad olmayacaq. İstər mətbuat şurası olsun, yeni üzvlər gəlsin, yeni sədr seçilsin. Bu düzələn bir şey deyil. Yəni ora gələnlər kimlərdir? Yəqin ki, sədrin kim namizədliyini veriblər, kim də ortada Yəni kimlə dediniz oyunlara gedir? Hansı oyunlara gedir? Maraqlıdır. Bunlarla elə məşhurluq pərəstlərinin oyunlarıdır müsdə. Təbii ki, əvvəllər kim baxırdı? Mətbuat şurası. Ramiz Mehdiyev idi, Əli Həsanov idi. Bu gün də həmən qüvvələr yenə də özünü öz işlərinin başındadırlar. Baxmayaraq ki, vəzifədə təmsil olmurlar, amma altdan-altdan işləyirlər. Yəni onlara da bağlı adamlar var ki, prezident administrasiyasında hazırda vəzifədədir. Yəni adına çıx deyim ki, Vüqar Əliyev hazırda ordadır. Vüqar Əliyev bunların hamısının kurası eləyir. Yəni ki, bu 5-ci kolonun əsas adamlarından biridir Vüqar Əliyev. Bu günlərində orada işləyir. Onu sadəcə saxlayırlar, ona istifadə edirlər. Bizim idarəetməsinə hansı vəzifəni daşıyır Vüqar Əliyev? O əvvəl Əli Həsənovun köməkçisi olmuşdu. Sonra orada bir sektor, media üçün bir sektor vardı, onun rəhbəri idi. İndi eşitməyə görə müavin vəzifəsindədir. Ədalat Vəliyev müavinliyini, müavin vəzifəsini daşıyır. Yəni media sahə səsə baxır. Bəli, orada heç sözün açığı, köhnə vəzifəsi, yalnız sektor müdürü kimi bilirdim onu. İndi deyirlər belədir, amma bilinmir də bizsiz o qədər qapalı, o qədər qara qora işlərlə məşğuldur ki, vəzifələrini də doğru düzgün bir ortaya qoymurlar ki, nə işlə məşğuldur. Amma bilirəm ki, qeyri-qanuni olaraq mediaya çox böyük əli girir, yəni o əli çox uzundur media daxilinə o onun siyasi əsasında formalaşdırılır. Pul alanlardır. Məsələn, harda təmsil olunmaqdır. Onların xüsusi WhatsApp qrupları var. Məsələn, hara tədbir oldusa, bu WhatsApp qrupunda dərhal məlumat olurlar. Sabah saat neçədə hara yığılırlar. Yəni bax bunlar bu kompakt şəkildə, bu formada işləyirlər. Belə də media olmur. Bu gedişlə mətbuatımızın, mediyamızın gələcəyini necə görürsüz? Bu gedişlə mətbuatımızın gələcəyini yaxşı görmürəm. Yəni getdikcə mətbuat çökməcək, mətbuat məhf olacaqdır. Amma bu günlərin bilirsiniz ki, ölkədə nələr gedir? Yəni obyektiv fikir çatdıranlar, doğru düzgün danışanlar həbs olunur, cərimə olunur, prokuror tərəfindən xəbərdarlıq olunur. Bax məsələn bu yaxınlarda sizin kanalın rəhbəri Əziz Oğuzov baş prokurorluğa çağırıldı, orada xəbərdarlıq olundu. Yəni Ayrıca heç nə də niyə xəbərdarlıq olunmalıdı? Bunun adına niyə ləkə vurulmalıdı? Axı bunun həyatı təmizdir, bunun atdığı addım təmizdir, bunun gördüyü fəaliyyət işlər təmizdir. Niyə buna o ləkəni vurursan? Bax məsələ budur. Bu hakimiyyətin atdığı bu addımlar çox səhv və yanlışdır. Bilirsiniz ki, elə ə, həbslərdən söz açdız. Xoqal TV-nin təsisi tanınmış jurnalist Əvaz Zeynallı da bir neçə gün öncə həbs olunub. Onun həpsi barədə nə düşünürsünüz? Onun ə, bir məsələdə adı hallanır. Bilirsiniz ki, o Bakustel kompaniyanın keçmiş direktoru Rəsil Məmmədovdan onun ailəsindən daha da çox onu müdafiə etmək üçün 200.000 manat almaqda süslənir. Yəni sizin bu barədə fikirləriniz nədir? Əvəz Zeynallı ümumiyyətlə cəmiyyət üçün lazımlı bir jurnalist. Sizin fikirlərinizi eşitmək maraqlı olardı. Sözün açığı bu həbsin ilkin başlanğınızı mən ilkin başlanğından bunun məlumatlı oldum çünki bu Enulla Fətullayev deyilən bir adam var. Valla mən onu həmişə o aliqax məmurların bir iş görəninin kimi, məsələn çox kriminal və şübtilini işlərlə məşğul olan adam kimi tanıyıram onu. Yəni onu bir mətbuat adamı kimi o qədər də Bilmirəm. Düz deyə, vaxtı ilə mətbuatla məşğul olurdu. Elmar mərhum jurnalist Elmar Süəyubovun yanında işləyəndə o da bir mətbaş kimi fəaliyyət göstərirdi, bir jurnalist kimi fəaliyyət göstərirdi. Sonra o həbs olundu. Bilirsiz ki, nə üstündə həbs olundu. Həbslərindən sonra da başladı olar başqa-başqa sahələrə xidmət etməyə. Birinci yaydı ki, bir jurnalist bir iş adamından 20 min pul alıbdı. Əgər 3 saat ərzində onu qaytarmasa, mən onun adına sıxlayacağam. Və burdadakı təbii ki, mən bilmirdim, yəni şinsini kimdən söhbət gedir. Nə də söz açıldı, məlum oldu ki, bu Əvəz Zeynalı imiş və Əvəz Zeynalı. Sonra bunun arxasınca e, Rasim Məmmədovun vəkili Elçin Sadiqov açıqlama verdi ki, o danışan mənəm, orada puldan söhbət getmir və ailə də açıqlama verib ki, ailə anadununun da vəkildir, o ailənin Dəli. vəkilidir. Ailənin adından da açıqlama verdi ki, ailə də bildirir ki, burada heç kimə pul verilməyib. Yəni bu əvvəlcədən bu cür forma oldu. Ondan sonra biraz səs-küydan sonra Baş Prokurorluq yanda İstintaq İdarəsi Əvəz Zeynalının ofisində axtarışlar apardı, sonra apardı onu prokurorluğa. Və orada o Rasim Məmmədovun ailəsinin ifadə verməsi oradan başladı. Yəni ondan əvvəl heç bir şey yox idi. Oradan başladı. Gətirildi ora, orada ifada alındı əvəzinə əleyhinə və ondan sonra işlər qurulur. Təsəvvür edin ki, dünyanın heç bir yerində görünməyən bir şeydir. Şənbədən bazara keçən gecə saat 4-də gecə isə qiyası saat. Ki, Bəli, saat 4-də bu adama qərar məhkəmə qərarı verilir. 4 il həbs qət imkan tədmir. Baxın, bu nə deməkdir? Deməli, hazır quraşdırılmış bir işdir, sifarişli bir işdir. Yəni bu siyasi bir sifarişdir. Konkret olaraq monarxasında yüksək sinli məmurlar dayanır. Əvəzeynalının danışmağı, Əvəzeynalının bəzi o kriminal listli məmurların haqqında açıqlamaları təbii ki, onlara xoş gəlmədiyinə görə bu addımlar. Diqqət etdi sizə Elçin Salıqov həbsdən azad olduqdan sonra Müsavat TV-yə bir açıqlaması oldu ki, mən Əvəzeynalının əleyhinə ifadə verməmişəm, ancaq həqiqəti demişəm. Yəni bu İfadələrdən sonra Əvəz Zeynalının ə, bu cüz fikirlərdən sonra daha doğrusu həbsdə qalması ehtimalı var mı? Çünki burada bir müəmma var bu fikirdə. Valla Elçin Sağad onun müsahibəsini mən eşitdim. O evinə çıxıb gələndə evində də elə bir müsahibə verdi. Dedi ki, mən Əvəz Zeynalının əleyhinə ə, yəni ifadə verməmişəm. Ailəsi deyir, o öz təşəkkürlüdür, öz tə əyin məsuludur. Bu şəhər də Böykdandır. Mən nə, belə də elə siz deyən kimi nə var? Məsələn 10 demişəm. Əgər nə var 10 deyibsə, biz də belə gözləyək ki, Elçin Sadıqov orada deyib ki, Əvəz Zeynallı pul almayıbdı və Əvəz Zeynallı ilə bizim aramızda konkret olaraq sənətdən söhbət gedib. Əgər olduğu kimi söhbət budursa, bu olmalıdır. Çünki Elçin Sadıqov özü ilk dəfə belə bir açıqlama vermişdi. Yəni mən gözləyirəm ki, belə olsun, tək elə belə olsun. Çox sağ olun Şəhrinbəy, təşəkkür edirəm. Sağ olun.